Heydər Əliyev Fondunun dəstəyi ilə Heydər Əliyev Mərkəzində modelyer dizayner Rüfət İsmailın Sumaq adlı kolleksiyası təqdim olundu. Modelyer bu dəfəki geyim nümunələrini Azərbaycan xalçalarının motivləri, zəngin rəngləri və naxışlarından ilhamlanaraq yaradıb və Qarabağ zəfərinə həsr edib. Defileni Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov açaraq, Azərbaycan xalçalarının dünyada uğurla tanıdılmasından, xalça motivləri əsasında maraqlı əsərlərin ərsəyə gətirilməsindən danışdı. Rüfət İsmailın yeni kolleksiyasının ərsəyə gəlməsində Azər xalçanın toxucuları da yaxından iştirak edib. Bizim əməkdaşlığımız tamamen başqa cür başlamışdır, başqa yeni istiqamətdə başlamışdır ki, onun qədim Azərbaycan xalçalarının keşnəklərinin əsasında müasir Azərbaycan xalçası yaradılmışdır. 5 ədəd klasik Azərbaycan xalçasından müasir Azərbaycan xalçası yaradılmışdır. Bizim də məqsədimiz odur ki, Azərbaycan xalq sənəti, mədəni irsimiz daimi yaşasın və bütün incəsənət növləri kimi o da inkişaf eləsin və qədim çeşnələrin əsasında gözəl müasir xalçalar yaradılsın. Klasik ənənəvi xalçaların əsasında yaranan əsərlər Azər xalçanın müxtəlif emalatxanalarında toxunub. Defilədə 5 məşhur xalça, açma yumma, Qarabağ, Naxçıvan, Ovçuluq, Pazırıq kimi xalçaların elementlərindən hazırlanan əsərlər göz oxşuyurdu. Podiumda nümayiş olunan hər bir geyim Azərbaycan xalçalarının motivləri, zəngin rəngləri və naxışlarını özündə əks etdirirdi. Qarabağ xalçasından qaynaqlanan daha bir kolleksiyada nümayiş olundu. İlk baxışdan təkrar elementlərdən ibarət olan həmin kompozisiya sıralanaraq kəhkəşana qərq olurdu. Naxçıvan adlı əsər Qarabağ xalçaçılıq məktəbinin nümunəsi olan xalçanın müxtəlif elementlərindən, o cümlədən Xətai, Çələbə xalçalarının naxışlarından da istifadə olunaraq yeni bədii kompozisiyadan yaranıb. Pazırıq adlanan əsər isə türk soyuna aid edilən dünyanın ən qədim xalçası sayılan, hazırda Rusiyanın Sankt-Peterburq şəhərində yerləşən Dövlət Ermitaj Muzeyində saxlanılan eynadlı xalçanın mərkəzi elementlərindən qaynaqlanıb. Həm bir-birindən zövqlü geyimlər, həm də milli sərvətimiz olan xalça elementlərimizin vəhdəti defilə iştirakçılarının zövqünü oxşadı. Bu günləri çox xoş oldu bu sərgidə iştirak etmək və bu gözəl geyimləri görmək. Bu sırf Rüfət İsmailə xasdır və bir rəssam olaraq mənim çox zövqümə xoş oldu ki, belə gözəl geyimlər gördüm. Mənim üçün şərəfdir bugün belə bir sərgidə iştirak eləmək. Valeh oldum bugünkü xalça naxışlarından, elmlərindən yaradılmış bu gözəl geyimlərə. Yəni, çox gözəldir. Çox istəyirəm ki, bu geyimlər bütün dünya modasına çıxsın, bütün dünya tanısın ki, bizim necə gözəl xalçalarımız var, xalça naxışlarımız var. Defilədə Sumaq Haute Couture və Sumaq Affordable Luxury kolleksiyasından 50-yə yaxın geyimin nümayişi ilə keçirildi. Bu defilələr Paris və Moskvada da nümayiş olunub. Azərbaycan xalçaçılığının, mədəniyyətinin dünyada tanıdılması məqsədi ilə Heydər Əliyev Fondu xarici ölkələrdə mütəmadi olaraq sərgi və layihələr təşkil edir. Aydan Əliyeva, Sehra Cazadoğlu, Kamran Sodiyev, Xavər Zayrova, ASTV Xəbər.